Salam değerli izleyicilerim. Bugün size Kobu Güzdək yolunda, Badam Vilagi yaşayış kompleksinde, əzizlərim, yani kent dilinde desek, villalar olan yerde, ümumi 3,5 yarım torpağın içinde yerleşen 2 mertəbəli 5 otaqlı bu güzel villanı size təqdim edirəm. Əziz izleyicilerim, qaz, işıq, su, mərkəzi kanalizasiya hamısı var. Əzizlərim, evimizin qiyməti də şok edici qiymətdir. 115 min manatdır. Evin də, torpağın da qupçası var. Bura bizim mətbəximiz. Bura sanuzel. Bura ailə yataq otağı. Qonaq otağında birinci çəkdik. İndi də gedən evimizin ikinci mərtəbəsilə tanış olun. Əzizlərim, evimizin qiyməti çox gözəl qiymətli qeyd etdiyim kimi. 115 min manatdır. Evin də torpağında qupçası var. İpoteka yolu ilə mümkündür.